Dostlar, ekranda gördüğünüz bu Şamyan nəslidir. Azərbaycan gəncliyi Şamyanı tanımır. Kimdir Şamyan? Stepan Şamyan, dostlar, bu şəkillərin ortasında dayanandır. Stepan Şamyan görürsünüz. Bığı da var, qaşı da var, qalstuğu da var. Bu adam minlərlə Türk'ün qanını axıdıb. Heydər ilə bunu heykəlin qoyub, yubileylərini keçirib. Azərbaycan gəncliyini məcbur edib ki, Oktyabrya həmin Komsomol adı ilə gedib onun abidəsinə əkli qoysunlar. İndi həmin erməni Şamiyanın nəsli Heydər Əliyev, oğlu İlham Əliyev, oğlunun qaynanası Ayda İmanquliyevanın qızı Mehriban Əliyeva, o aydakı baxın, deməli Şamiyanın şəklinin altında var ha, bir baxın. Adamın antropologiyadan baş çıxan görür ki, adı qadın ermənidir. Zorla bunu Azərbaycana güya böyük bir alim və Türk alimi şəxsiyyət kimi təqdim eləmək istəyirlər. Mehriban Əliyevanın anası Ayda İmanquliyeva Şuşada erməni uşağı olubdur. Yetim uşağından evindən götürüblər. Başqa bir bacısı qardaşı yoxdur. Hamı da bilirsiniz ki, o vaxtı Azərbaycan ailələrində ən azı 3-4 uşaq olurdu. Hətta Heydər Əliyevin özünün Zərifə xanımdan iki uşağı var. Düzdürmü? Allah rəhmət eləsin Zərifə xanıma. Zərifə xanım da birisi ona görə evlənibdi ki, özünün erməni mənşəyini gizlədə bilsin. Türk qızı ilə evlənib. Çünki Zərifə xanım əsl Türk qanlı Azərbaycan vətəndaşı olub. Əzi Çin qızı. Onunla da qohum olmaq da bir siyasət idi. Ki özünün əsl mahiyyəti gizlətsin. Bu da NKVD-nin, Moskva KGB-sinin planı idi. Ekranda gördüğünüz bu adamlar əslən vətənlər Şamyan nəslidir və Azərbaycanı o vaxtdan ermənilər idarə edir. Mən sizdən çox xahiş edirəm bu şəkili mütləq və dostlar bu şəkil ki var çox xahiş edirəm bunu hamı çəksin. Bu dəqiqə çəkin ekrandan bana yaxınlaşdırın qəşək. Çəkin WhatsApp vasitəsilə paylayın. Azərbaycanı idarə edən Şamyan nəsli. Heydər Əliyev, İlham Əliyev, Mehriban Əliyeva, Ayda İmanquliyeva və Stepan Şamiyan. Baxın, bunlara Azərbaycan nefti qazı lazım idi. Götürüblər. Ermənistan da yanacağından bunlar təmin edirlər əsən vətəndə xəbəriniz yoxdur sizin. Azərbaycan xalqının çoxunun hələ məlumatı yox deyil ki, onun sərvətindən ermənilər istifadə edir. Onun sərvəti hesabına ara üstə körpü salırlar. Elektrik stansiyası tikirlər. Onun sərvəti ilə, sənin öz sərvəti ilə silah alır, səni öldürür. Bunu böyük başlar düşünə bilərlər. Böyük başlar. Ağıllı insanlar. Ermənilər kimi. Heydər Əliyev kimi. Bizim kimi cahil xalq da. Özü anda belə aparar ki, yapışar ətəyindəyirsən, mənim ulu öndərimsən. O, gözəl bir misal deyiblər. Qəssabın deyib bıçağından o axan qanı yalayan dara günündəyik biz üz irmanımızdan. Bir millət ki, özünün qəhrəman, vətən xaini, düşməninə qəhrəman kimi baxa? Deyir o, başını kəsən qəssabın bıçağından axan qanı yalayan dana kimidir. Qardaş da, biz insanıq, dana deyilik.